Milli Məclisin bugün keçirilən plenar iclasında prokurorluq orqanlarında qulluq keçmə haqqında qanuna dəyişiklik layihəsi 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Briyazın xəbərinə görə dəyişiklik layihəsinin məqsədi prokurorluq işçilərinin maddi təminatının gücləndirilməsidir. Belə ki, dəyişikliklə qanuna 21.2.1-ci maddə əlavə edilir. Yeni maddəyə əsasən prokurorluq işçiləri hər ay vəzifə maaşlarının bir misli məbləğində vəzifə maaşını əlavə alacaqlar.